Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Bu mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərində Heydər Parkının yanındadır. Ümumi sahəsi 55 kvadratdır. 2 otaqlıdır. Qiyməti 49 min manata satışa çıxıbdır. Burada belə bir sanitar qovşağı var. Koridor, mətbəx, sanitar qovşağı, isti pol yığılıbdır. Burada belə bir mətbəxi var. Burada belə bir yataq otağı var. Burada ise böyle bir konak otağı var. Orijinal 2 otaqlı mənzil. Xırdalan şəhərinin tam mərkəzində. Ümumi sahəsi 55 kvadrat, 49 min manata satışa çıxıbdır. Kanalımızı izləməyi unutmayın. Mülkünüzün satılmasında da yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.